Nərimanov rayonu İsmail Hidayətzadə küçəsində şam ağacları kəsilib. Kanal 13-ün əməkdaşı ağacların kəsildiyi yerə gedərək onların kəsilmə səbəbini öyrənməyə çalışıb. Ərazidə olan şəxslərdən heç biri ağacların kəsilmə səbəbi barədə əməkdaşımıza məlumat verməyib. Kim qırdı? Nə səbəbə? Ağacı kim qırdı? Ağac asılı. Yox, bax, kökündən qırılıb düşüb ora. Kim qırdı onu? Niyə qırdılar? Bacılar izlə, təzə bacı. Təzə bar diyor? Onu bir çəkdi, onu yıxışırlar, bir səkilişir. Yox, niyə ki, bilmək istəyirdi, niyə qırıblar, kim qırıb? Kimdir burada səlahiyyətli? Otan olar.